ماشاءالله قدم بکلم آغلیم سنده یاتب سان قرداش دور یا گنیه شرمنده یا جرمن دولان زانو با قرمان اولو Senden sorayan sun beledin yanı evvel pez Ey vay mene kadar Ey teşnelerin sağdı yat şani Ey teşneleri sakiye şani evvel Dindir səni zəhram qəlişani Dindir səni və Rabu pəri Sən gedin əlxan Sən yorulur Son bir dəm çon Dindir sənə Sənciləyən gəlir Paçalıyan Ayəyəm Maşallah, maşallah Ah, ah, ah Ah, ah